canım, böyle deyirler sen. Azizim canım, gecenin bana böğürttüğün bizim senden düşür saçlarına. Kahraman rönası sevinli aziz kadın. Aferin, el çalık, el çalık. Onlar bir damla çiçeğine bakar. Yaxşı, 5 dəqiqə vaxt verirəm. Amma sonra gəlib dərslərini öyrənəcəksən. Yaxşı? Yaxşı. Ay sağ ol. Yenə televizorun qabağında oturursan? Dərslərini öyrənirsən mənim balam? Bəli, ata-anamla elədim. Ata, bircə bu məsələni başa düşmədim. Nə məsələdir ki? Burada nə var ki, gözəl bala? Deyir, iki eyni hovuzdur, hər ikisinə eyni ölçüdə boru gəlir. Və həmin boru vasitəsilə də ora su. Ay, mənim şirin balam, gözəl balam, mənim ağıllı balam. Yaxşı, bunu da ye, bunu da ye mənim balam, sonra oynayarsan, yoxsa kompüter işləməz ha. Yaxşı, mən yemək yedirəm, kompüteri bağlayıram. Necəsən? Elə. Ya, mənim balam, deyənlərdən necəsən? Elə. Ya, yaxşısan mənə? Elə. Danış, mənə sənə telefonda gözləyir, danış mənim balam, danış. Elə. Ayta, yoxu, danış. Elə. Ama azamet olmasa atamadan kırmızı falan ütüleyersen Ceyn. Ütüleyerem ağabeyi falan, niye ütülemirem ki? Hasanlar, hoş gelmişsin. Ben buraya tek gelmemişim, Meli'yle başka bir konağ da gelir. Ben bunu diyebilirsem bu anası için olur. Şehirbaz, yok. He, yadım açtı, şehirli halam. Ata, ben bugün mektepte 3 yıldız bir tane 5 aldım. Aferin, aferin benim bana. Tıhtı hanım, saçı Suray hanım. Donu Daray xanım, hara gedirsən? Çörəyə gedirəm, çürəyə gedirəm. Sənə nə var, hara gedirəm? Özümə dost axtarıram. Gəl ikimiz dost olaq. Bir yerdə yaşayarıq. İkimiz də az olar. İşte